məhəllənin gözəlləri ilə çıxmışıq və belə bir oyun oynayırıq, söz oyunu. Azərbaycan sözünü yazmışıq və onun içərisindən çıxacaq sözləri qeyd edirik. Biri tapdı Azər, biri tapdı Can, mən də tapdım Ay. İndi dördüncünü yenə qızlardan gözləyirəm. Buyur xanım. Görək kim neçə söz tapacaq? Zər. Əla. Sən tapırsan Fatma xanım və ya Şəfiqə xanım, sən də deyə bilərsən. Zar. Olar, o da var. Sonra altıncısı Canı yazmışıq. Mən deyim birini. Ər. Ola bilər. Sonra 7-ci sözü. Bir dənə də burada sıçanımız var. Maneçilik törətmək üçün hər şey deyir. Ana. Var ana sözü. Anı. Əla. 3 dənəmiz olduğu üçün düzəldə bilərik. Əla, salam. 8-ci. Sən deyirsən. Buyur Leyliş xanım. Tapa bilmirsinizsə birini mən deyim. B, A, C, A. Nə oldu? Baca. Bildiniz nədir baca? Evet baca. Bacadan. 9-cu söz. Bir dənə hərfdən bir dəfə. Necə sən nə tapdın? Ağac. Ola bilər, bəli. Ağac. Başqa? Birini də deyim sizin üçün. Deyim yoxsa yox, siz tapırsınız. B, Ə, Y. Bəli. Aha, 11-ci söz. Nə tapdın? Yan. Bəli, ola bilər. Yan tərəf. Canım. Qaçıram, gəl sən çıxacaq. Aha, 12-ci söz axtarırıq. Birini də tapdım, deyim sizə. 13-cü sözü yazıram və hərf-hərf deyirəm. Buradadır mı? Okey. A, B, A, Z. Araz. Araz. Zıdır ki. Nə dedim? Azra, insan adı. Qızlarımla bərabər 30 söz, 31 söz hətta tapdıq. Hansı ki, sonradan nələr tapdıqsa onları göstərmədim sizə. Rəy, az, sonra nar, yaz, bəyan, zən, azan və görək siz burada olmayan sözlərdən, bu gözəl xətlərimizlə yazılan sözlərdən qızlarla bərabər ilan qurbağa yazmışıq. Neçəsini tapacaqsınız.